dustaqlığı vermişdik. Onun səhhətini, yaşını və eyni zamanda ehtimal edilən törətdiyi cinayətin ağır olmamasını və onu nəzərə alaraq ev dustaqlığı vermişdik. Yəni məhkəmə təmin etmədi. Və eyni zamanda bu gün bilmirəm səhhəti ilə bağlı idi, nə ilə bağlı idi, prosesin axırında ögüməyə başladı, qaytarmağa başladı. Yəni bu da bir daha sübut edir ki, yəni onun səhhətində ciddi problemlər var. Yəni onun ən azından səhhəti ilə bağlı ev dustaqlığına buraxmaq olardı. Özü də qeyd etdi ki, madam ki dövlət istəmir mənim danışmağımı, gedim evdə oturum, yəni nəvələrimlə oynayım. Aqil bəy, həbsi nə ilə bağlayırlar? Kimlə bağlayırlar? Ümumiyyətlə hal-hazırda biz istintaq sirri olduğu üçün məlumat verə bilmirik. Amma bildiyiniz kimi hədə-qorxuya tələb etməklə bağlı ittiham irəli sürülür. Amma ki özü qeyd edir ki, onun həbsinin səbəbi məhz onun jurnalist kimi fəaliyyətidir və eyni zamanda sərt tənqid mövqeləri olmuşdur. Və bir daha bəyan etdi. Keçən həftə Apellyasiya məhkəməsində də bəyan etmişdi, etdi. Bu gün də bəyan etdi ki, lap mənim bütün məhdudiyyətlər tətbiq olunmaqla ev dustaqlığı mənə vacibdir. Ona görə vacibdir ki, mən səhhətimlə bağlı müalicə götürməliyəm. Yəni bizdə olan tibbi sənədlərdən də göründüyü kimi onun ürəyində ciddi problemlər var və özü də bu gün prosesdə qeyd etdi ki, əməliyyata girməli idim. Həbs olunmamışdan bir neçə gün öncə həkimə getmişdim və tibbi sənədlərdə məndə var. Ürəyində ciddi problemlər var və bu gün yəqin ki, çox ehtimal prosesdə qaytarması da onunla bağlıdır. Növbəti addımlar nə ola bilər? Növbəti Xəstəliklə əlaqədar. Xəstəliklə bağlı bizim əlimizdən gələcəyi bir şey, yəni vəsatətlər verməkdir, ev dustaqlığı vəsatətləri verməkdir və eyni zamanda istintaqın da diqqətini bu məsələyə cəlb etməkdir. Yəni biz üzərimizə düşəni eləyirik müdafiə tərəfi olaraq. Qaldı ki, yəni istintaqın qərarından asılıdır. Aqil bəy, hər hansı bir istintaq prosesi gedirmi? Yəni şahidlər varmı, üzünə dirənən hər hansı bir şirkətmi deyək, şəxsmi deyək? Bu günə qədər, bax bu günə qədər həbs olunub 31 oktyabrda, deyilmi? 29-u. Hə. 29 oktyabrda həbs olunubdur. Yəni mən prosesə qoşulduğumdan bu yana hər hansı bir istintaq hərəkəti olmayıb. Yəni bu da bir daha onu göstərir ki, onun jurnalist kimi fəaliyyətini neytrallaşdırmaq onun həbsinin arxasına duran əsas məqamdır. Özü də onu bu gün dəfələrcə qeyd elədi. Rəsmi olmasa da, yəni mətbuatda yayılıb ki, deməli Veysəloğlu və Topaz şirkəti, Universal şirkəti Vüqar bəy haqqında güya onlara hədə-qorxu gəlməklə bağlı deyək ki, hədə-qorxu gəlib də. Onlarla bağlı hər hansı bir istintaqda çıxışlarmı, şahidlərmi iştirak edib yoxsa yox? Bilirsiniz, birincisi mən ümumi deyə bilərəm. Hər hansı bir istintaq mən qoşulandan sonra hər hansı bir istintaq hərəkətləri olmayıb. Digər tərəfdən o qeyd edilən yəni adların hardan götürüldüyü mənə məlum deyil. Və bu barədə də yəni bugünkü gündə istintaq sirri olduğu üçün yəni hər hansı bir məlumat vermək də düzgün deyil. Qanun buna icazə vermir. Vüqar Tofiqoğlunun ümumiyyətcə bu verilmiş 3 ay 13 gündən sonra buraxılma ehtimalı nə qədər yüksəkdir? Yəni o ehtimalla mən hər hansı bir şey deyə bilmərəm. Yəni onu ehtimalla, yəni belə ehtimala nəzərə alsaq bu yaşlı adam həbs olunmamalıdır və eyni zamanda etdiyi bir şey də yoxdur. Yəni həbs olunmamalıdır. Ehtimala Yəni, əsaslansa. bu günə qədər sizə hər hansı bir maddi sübut təqdim olunmayıbdır da vəkil olaraq. Bizə o təqdim olunmur. O istintaq onu maddi Tanış sübutlar olmamışsınız da elə bir toplayır. İş yekunlaşmayıb. O tip məsələlər istintaq yekunlaşarsa bizə təqdim olunmalıdır. Və hal-hazırda istintaq gedir və hər hansı bir prosessual addımlar yenə qeyd edirəm, mən qoşulandan sonra olmayıb. Yəni olacaqsa mən ailəsinə sadəcə ailəsinə məlumat Vüqar verəcəm. Tofiqoğlu ilə bağlı verilən ittiham deyək ki, Cinayət Məcəlləsinin 182-ci maddəsidir. Bu isə bir dövlətə xəyanət deyil, hər hansı bir ağır cinayət deyil ki, bu bağlı keçirilsin. Yəni vəkilin bu məsələlərdən xəbəri olmasın. Yəni istintaq gedişi müddətində vəkilin ittihamlarla tanış olmaq kimi qanunda göstərişlər var. Biz Bu necə olur ki, 182-ci maddə ilə cinayət işi başlanılır, amma vəkilə materialın içərisinə baxmağa icazə verilmir. Materialın içinə baxa bilmirik biz. Yəni ki, yenə qeyd edirəm, yəni Cinayət Prosessual Məcəllədə açıq-aşkar yazır. Cinayət işi tam yekunlaşmamış. Bizim bütün materiallarla tanış olma imkanımız yoxdur. Biz sadəcə cinayət işinin gedişatında bizim iştirakımızla aparılan prosessual məsələlərdə çatımlığımız var. Yəni o barədə məlumat verə bilərik. Amma ki qeyd edirəm ki, Yaxşı, hər bu hansı bir 4 prosessual 4 ay hərəkət deyək ki, sanksiya verirlər ya 3 ay 13 gün. Bu müddət ərzində siz hər hansı bir müdafiəni hazırlaya bilmirsinizsə, bu saxlanılan şəxs mütləq şəkildə içəridə bu müddəti qalmalıdır və siz də heç bir müdafiə eləyə bilmirsiniz. Yalnız ev dustaqlığı və yaxud da hər hansı bir irəli sürdüyünüz iddialarınız olur ki, bəlkə də bu çıxsın, biz bunun müdafiəsini öz dilindən eşitdiklərimizlə aparaq. Bəs bu istintaq müddətində necə qurursunuz bu müdafiəni? İstintaq müddətində ancaq bizim iştirakımızla aparılan prosessual addımlar yönündə biz müdafiəni qururuq. Bizim iştirakımızla bağlı da hər hansı bir prosessual addım aparılmır. Aydın bəy, sonda bir sual verin. Bilirsiniz ki, bu gün əslində ölkə mətbuatında gündəmdə deməli zəbt edən bir məsələ var. Dövlətə xəyanətlə bağlı olan Ramiz Mehdiyev kimi bir şəxs ev dustaqlığına buraxılarkən Vüqar Məmmədovun ittiham olunduğu maddə bir o qədər də ciddi deyil. Bunun ev dustaqlığına buraxmaması nə ilə bağlı ola bilər? Buraxmaması bu Vüqar Yəni, Məmmədovun üzr istəyirəm, cinayətin ağırlıq dərəcəsini soruşuram. Burada cinayətin ağırlıq dərəcəsi deyil, şəxslər önəmlidir. Vüqar Məmmədovun Ramiz Mehdiyev olmadığı üçün onu ev dustaqlığına buraxmayıblar. Və bu qədər bəsit. Çox sağ olun. Təşəkkür edirəm. Təşəkkür edirəm. Sağ olun. Sağ olun.